Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Baxaq görək dünyada və ölkəmizdə vacib və maraqlı tibb hadisələri baş veribmi? Birlikdə izləyək. Azərbaycan Respublikasının Səhiyyə Naziri Teymur Musayev Ümumdünya Səhiyyə Təşkilatının növbəti sessiyasında iştirak edib. Baxaq görək sessiyada nazir nələrdən bəhs edib. Azərbaycan Respublikasının Səhiyyə Naziri Ümumdünya Səhiyyə Təşkilatının Avropa Regional Komitəsinin 74-cü sessiyasının açılışında çıxış edib. Oktyabrın 29-dan 31-nədək Kopenhagendə Ümumdünya Səhiyyə Təşkilatının Avropa Regional Komitəsinin 74-cü sessiyası keçirilir. Sessiyada Ümumdünya Səhiyyə Təşkilatının Avropa Regionunda Ali İdarə Etmə Orqanı olan Regional Komitənin 53 üzv dövlətinin səhiyyə nazirləri, digər rəsmiləri və beynəlxalq təşkilatların nümayəndələri iştirak edirlər. Azərbaycan Respublikası sessiyada Səhiyyə Naziri Teymur Musayevin başçılıq etdiyi nümayəndə heyəti ilə təmsil olunur. Tədbirin açılışında Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Ghebreyesus qlobal səhiyyənin cari problemlərini qeyd edib. Səsvermənin nəticələrinə əsasən Hans-Henri Klug yenidən Ümumdünya Səhiyyə Təşkilatının Avropa Regional Komitəsinin sədri seçilib. Ümumdünya Səhiyyə Assambleyasının sessiyasında çıxış edən Azərbaycan nümayəndə heyətinin rəhbəri Səhiyyə Naziri Teymur Musayev tədbir iştirakçılarını salamlayaraq İlk növbədə Hans-Henri Klügeni yenidən bu vəzifəyə seçilməsi münasibətilə təbrik edib. Qlobal miqyasda uzun ömürlüyü artdığından biz bütün vətəndaşların sağlamlığının qorunmasına xüsusi diqqət yetirməliyik deyə nazir çıxışında bildirib. Eyni zamanda nazir Teymur Musayev Prezident İlham Əliyevin sərəncamı ilə təsdiq edilən Azərbaycan Respublikasının 2022-2026-cı illərdə sosial-iqtisadi inkişaf strategiyasının hədəflərindən, ölkə üzrə icbari tibbi sığortanın tətbiqinin respublikanın sosial-iqtisadi həyatında mühüm hadisə olduğundan bəhs edib. Nazir çıxışında 2024-cü ilin Azərbaycanda Yaşıl Dünya naminə həmrəylik ili elan etdiyini xüsusilə vurğulayıb. Azərbaycan həmişə Yaşıl gündəliyə sadiq olub və bu ilin noyabrında Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişmələri üzrə Çərçivə Konvensiyasının Tərəflər Konfransının 29-cu sessiyasına ev sahibliyi etməsi bunun əyani sübutudur deyə Cənab Musayev bildirib. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi Ümumdünya Səhiyyə Təşkilatının ölkə ofisi ilə birgə azad edilən ərazilərə əhalinin sağlam inteqrasiyası üçün psixoloji dəstək layihəsi də başlayıb. Hər kəs üçün sağlamlıq gündəliyinə sadiq qalaraq biz bütün ölkə üzrə keyfiyyətli tibbi xidmətlərə çıxışı təmin edəcəyik deyə Teymur Musayev fikrini tamamlayıb. Dünyada ilk dəfə olaraq PlayStation avadanlığa bənzər bir cihazla pultla həkim uzaqdan bir donuzu müayinə və müalicə edib, hətta onu endoskopik müayinədən də keçirib. Bu isə dünyada təbii ki, ilk dəfə baş verir. Xatırladım ki, bir neçə ay əvvəl Çinli alimin 5000 kilometr uzaqdan xəstənin bədənində olan şişi çıxartmağı ilə bağlı da xəbər vermişdi. Çinlilər insanlara əməliyyat edir artıq. Avropa isə hələ də heyvanlar üzərində sınaqdan keçirməni davam etdirir. İsveçrənin Sürük şəhərindəki cərrahlar əllərində PlayStation 5 DualSense idarə edicisini tutaraq oyun oynayırmış kimi görünə bilər. Lakin onlar təxminən 9300 km uzaqlıqdakı donuz üzərində əməliyyat aparır. Bu yeni əldə edilən nailiyyət uzaqdan kənd təsərrüfatı heyvanları üzərində cərrahi əməliyyatı həyata keçirmək üçün video oyun periferiyasından istifadə edən tədqiqatçılarının apardığı əsaslı araşdırmadır. Cərrahlar PlayStation 5 DualSense idarə edicisi ilə xəstədən xeyli aralıq olmasına baxmayaraq, heyvan üzərində distant endoskopiya aparıb. Xatırladaq ki, bu ilin avqustunda xəbər verdiyimiz kimi, Çinli cərrah xəstədən 5000 km məsafədə uzaqdan innovativ 5G şəbəkə imkanlarından istifadə edərək, uğurla ağciyərdəki şişi kəsib çıxarmağa müvəffəq olub. Çox güman ki, bu yaxınlarda hər iki uşaqdan biri autizm sindromundan əziyyət çəkəcək. Valideynlər isə hələ də heç cür bu sindromu qəbul eləmir və bu xəstəliyin müalicə olunması üçün həkimlərin dediklərini etmək istəmirlər və hətta mənim uşağımda ola bilməz, böyüyəndə keçər deyirlər. Bununla bağlı pediatrdan münasibət istəmişik. Baxaq görək, pediatrın yaralı yeri nədir? Valideynlər nəyə görə uşaqlarının autizm diaqnozunu qəbul eləmək istəmirlər?
Son illərdə autizm xəstələrinin sayı sürətlə artır. Artıq bir neçə ildən sonra iki uşaqdan biri bu diaqnoza sahib olacaq deyilir. Bu qədər geniş miqyaslı vüsət almağına baxmayaraq, xəstəliyin mənşəyi və müalicəsi isə xüsusi biliklər əldə edilməyib. Həkimlər, alimlər isə bu mürəkkəb xəstəliklə mübarizə ilə yanaşı, valideynlərinin də diaqnozu qəbul etmək istəməmək müqaviməti ilə rastlaşır. Bununla bağlı Səhiyyə televiziyasının qonağı olan pediatr Lalə Nəsirova STV xəbərlərə danışıb. Mənim də ən çox yaralı nöqtəm odur ki, bu valideynlər uşaqlarına bu adı qoymaq istəmirlər. Yəni inkar edirlər və inkar etdiyi üçün, qəbullanmadığı üçün bu uşaqlar yanlış yerlərdə itib batır. Bir, ikincisi, bəzi valideynlər də qəbul edir, ancaq evdən baskı, təzyiq var. Yəni, istər ana valideyn təzyiqi, istər qaynana qaynata təzyiqi ki, uşaq da böyüyəcək, keçəcək. Məhz o valideynlərə üzmü tutub deyirəm ki, siz öz şübhənizə yaslanaraq, əgər öz uşağınızda fərqli bir sıxıntı, fərqli bir uşaq olduğunu sezgiliyirsinizsə, mütləq mütəxəssisə müraciət etsinlər. Pediatr həmçinin autizmin yüngül formalarının tamamilə müalicə olunma faktına diqqət çəkib. Bu uşaqlarda, özəlliklə autizm spektrumlu uşaqlarda öncəliklə onu diaqnoz qoyuram ki, bu uşaq düzələ bilən bir autizmdir, yoxsa düzələ bilməyən. Genetik səviyyəsində bir sıxıntısı varsa və qüsuru varsa, bu uşaq təbii ki, ciddi bir, katı bir autizmdir və bu durumdan çıxmayacaq. Ancaq bəzi uşaqlar var ki, altta yatan bir ciddi bir genetik səviyyəsində qüsuru yoxdur. Ancaq mədə bağırsaq problemi var, ciddi bəslənmə, qidalanma pozğunluğu var, ciddi metabolizma problemi var və bu uşaq düzgün tərbiyə almayıb və yaxud da başqa bir sağlıq problemləri var. Bu uşağın altta yatan sıxıntılarını çözdükdən sonra ilgili mütəxəssis bu problemləri həll etdikdən sonra uşaq autizmdən nəinki çıxır, tamamən sağlıqlı bir birey olur və yaşıdlarına çatır. Sonda pediatr Lalə Nəsirova məşhur türkiyəli alim Oytun Ərbaşın hamilə qadınların çoxlu duz istehlak etməsi gələcəkdə körpələrin autizm olmaq ehtimalını artırır fikri ilə razı olduğunu bildirib. Həkim həmçinin hamilə xanımların sağlam və təbii qidalara üstünlük verməyinin mümkün qədər təbiətdə, açıq havada olmağının vacib olduğuna diqqət çəkib. Kişi kimi kişilər hansı xəstəlikdən əziyyət çəkir? Növbəti sujetimiz bununla bağlıdır. Kişi ağlamaz, güclü olmalıdır, zəif olmaq qətiyyən olmaz, insanların içərisində ciddi dayanmaq lazımdır, çox gülmək olmaz kimi inanclarla böyüyən oğlan uşaqları hamısı demək olar ki, böyüyəndə bir xəstəlikdən əziyyət çəkirlər. Baxaq görək, bu hansı xəstəlikdir? Və sonda həkimin maraqlı bir sözünü diqqətinizə çatdırmaq istəyirəm. Deyir ki, xəstəlik ilə mübarizə özü də bir kişilikdir. Ona görə də özünüzü zəif bilməyin və vaxtında hansısa bir probleminiz olanda mütləq həkimə müraciət edin. Yeni yetmə vaxtından bəri 30 ildir məlumatları izlənən təxminən 20 min nəfərin üzərində aparılan tədqiqatın nəticələri açıqlanıb. Araşdırmada Amerika Birləşmiş Ştatının yeni yetmələrin və yetkinlərin sağlamlığının Milli Arxivinin məlumatlarından istifadə edilib. Məlum olub ki, sorğularda kişi ağlamaz, kişi idmanla məşğul olar, kişi güclü olar, kişi şikayət eləməz fikirlərini seçənlərin əksəriyyəti 30 il sonra hipertoniyadan, yəni yüksək təzyiqdən əziyyət çəkir. Onların həmçinin diabet və hiperlipidemiyadan da əziyyət çəkdiyi məlum olub. Alimlər bu göstəricilərdə cəmiyyətin oğlan uşaqlarına aşıladığı müəyyən obrazın çox əhəmiyyətli rol oynadığını güman edir. Mütəxəssislər vaxtında həkimə getməyin vacib olduğunu bildirib. Zəif görünməmək üçün həkimə getməyən kişilər həyatını təhlükəyə atdığını anlamalıdır deyə ekspertlər xəbərdarlıq edib. Tədqiqatın aparıcı rəhbəri tibb elmlər doktoru Perry Wilson: "Cənablar, unutmayın ki, xəstəliklə savaş da cəsarət tələb edir" deyə tədqiqat nəticələrini yekununda bildirib. Ekranda gördüyünüz bu adam hər gün cavanlaşır. Səbəb isə oğlunun qanını və plazmasını bədəninə köçürməkdir. İndi də saçlarını necə bərpa edib sualının cavabını verir. Baxaq görək, gənc yaşlarında olduğu həmin o qalın saçlara necə nail olub.
Qocalmamaq üçün bir çox ölkələrdə qadağan olunmuş gen terapiyasından keçərək, ildə 2 milyon dollar xərcləyən milyarder saça qulluq üsulunu bölüşüb. Cavanlaşmaq üçün oğlunun qanından və plazmasından istifadə edən iş adamı saçlarının da orijinal rəngini və sayını 70% bərpa edib. Amerikalı milyarder Brian Johnson düzgün vitaminlərin qəbulu saçların bərpasında əsas rol oynayır deyib. Zülal, omega 3 yağ turşularının qəbulu xüsusilə vacibdir. İlkin olaraq qırmızı işıq terapiyasına başladım. Bunun üçün isə hətta papaq taxırdım. Son müalicə isə saç dökülməsinə qarşı istifadə olunan dərman oral minoksidil idi deyə izah edib. Milyarder terapiyadan əvvəl və sonra fotosunu paylaşaraq düzgün qulluq edilərsə kişilər saçlarını 40 yaşdan sonra da bərpa edə bilər deyə yazıb. Bəhrəs tutmaqdansa yeməyi asta-asta yiyin. Yavaş-yavaş yiyənlər digər insanlara nisbətən daha arıq olurlar. Alimlər bunu sübut ediblər. Birlikdə baxaq. Yavaş-yavaş yemək xüsusilə həzm, çəki və qidalama baxımından sağlamlığınız üçün daha yaxşıdır. Bu fikirləri Northwestern Tip Həzm Saxlamaq Mərkəzinin professoru Bethany Murray Dorfell deyib. Çox sürətli yemək yiyərək daha çox hava udursunuz. Bu da şişkinliyə səbəb olur. Yeməyi yaxşı çeynəmək və qidanın xırda hissəcikləri ayırdıqdan sonra udumaq həzm prosesinə çox dəstək olur. Mədənin beyninə doymaq haqqında siqnal ötürməyi təxminən 20 dəqiqə çəkir. Tələsik yemək isə bu müddət ərzində daha çox qida qəbul etməyə səbəb olur. Nəticədə doymuş mədəyə qida gəlir və həzm olunmadan piyə çevrilir. Araşdırmalar göstərir ki, daha asta yeyən insanların artıq çəkisi olmur. Qidalarda pəhriz saxlamaq yerinə yemək tempinizi azaltmaq kifayət qədər çəki itirməyinizə səbəb ola bilər deyə Amerikalı professor xüsusilə vurğulayıb. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Unutmayın, bilmək hər zaman bir addım öndə olmaq deməkdir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.